Bismillah, əssəlamu aleykum və rahmətullah. Ötən videomuzda səhər oxuyacağımız zikrin birinci hissəsini öyrənmişdik. İndi isə ikinci hissəni öyrənəcəyik. La ilahə illallahu, vəhdəhu la şərikə ləhu. İlah yoxdur, Allahdan başqa və o təkdir, şərik yoxdur, ona, onun. Bu ifadələrin əksəriyyətini bilirik. La ilahə ilah yoxdur deməkdir. İllallah Allahdan başqa. Vahdəhu və o təkdir. Bu sözün kökü vahid əhəd sözləri ilə eynidir. Lə şərikə, şərik yoxdur. Lə şərikə ləhu, onun şəriki yoxdur. Burada tövhid üç yolla ifadə edilib. Lə iləhə illallah, vahdəhu, lə şərikə ləhu. Aləmlərin Rəbbi olan Allah təkdir, onun heç bir şəriki yoxdur. Həmçinin iləh sözünün də üç mənası var. İbadət edilən, ehtiyaclarımızı qarşılayan və itaət edilən və bu şeyləri Allahdan başqa özündə birləşdirən başqa bir məbud yoxdur. Mən yalnız Allaha ibadət edirəm və ona itaət edərək həvəs və nəfsimin istəklərinə uymuram. Mən yalnız ondan qorxuram və eyni zamanda da onun rəhmətinə ümid bəsləyirəm. Mən yalnız ona güvənirəm və onu hər kəsdən daha çox sevirəm. Ləhul mülku və ləhul hamdu. وَهُوَ عَلَى كُلِّ شَيْءٍ قَدِيرٍ لَهُ onun deməkdir. الْمُلْكُ hakimiyyət. Bu sözü birinci səni öyrənərkən də izah etmişdik. وَلَهُ və onun. الْحَمْدُ bütün həmd və şükürlər. Hakimiyyət və bütün tərif və şükürlər onundur. وَهُوَ عَلَى كُلِّ شَيْءٍ قَدِيرٍ وَهُوَ və o. عَلَى dada, كُلِّ bütün hər, şey. Kulli şey, hər şey, bütün şeylər. Alə kulli şeyin, hər şeydə. Qadir. Qadir ən güclü, hər şeyə gücü satan, qadir olan deməkdir. Bu zikirdə bəzi ifadələr tərs şəkildə yazılıb. Məsələn, əl-mülkü ləhu, hakimiyyət onundur ifadəsi əvəzinə, ləhul mülku, onundur hakimiyyət ifadəsi işlənib. Eyni ilə əl-hamdu ləhu ifadəsi yerinə və ləhul hamdu ifadəsi işlənib. Yəni, onadır bütün həmd və şükürlər. İfadələrin bu şəkildə işlədilməsinin səbəbi isə bu xüsusiyyətlərin yalnız Allaha məxsus olmasını ifadə etmək üçündür. Ləhul mülku, hakimiyyət və hüküm yalnız Allaha məxsusdur. O yerin, göyün, günəşin və ayın və yaratdığı bütün məxluqatın sahibidir. Və ləhul həmdu, o hər şeyin sahibi, hökmdarıdır. Onun hakimiyyəti nöqsansızdır. Rəhmət, şəfqət, sevgi, mükəmməllik və gözəlliklə doludur. O, ruzu verəndir və onun xəzinələrinin limiti yoxdur. O, bütün həmdlərə və təriflərə layiqdir. Və huvə alə kulli şeyin qadir. O, hər şeyin sahibi olmaqla yanaşı, bütün bu şeylərin üzərində nəzarət və güc sahibidir. Bu videoluq da bu qədər. Səhər zikrinin üçüncü hissəsində görüşənə dək. Digər dua zikirləri əzbərləmək və mənalarını öyrənmək üçün YouTube-da Bəyinə kanalına daxil olun və abunə olmağı da unutmayın. Vəssəlamu aleykum.